Türkiye vətəndaşları Naxçıvana axın edib. Nəticədə sərhəddə sıxlıq yaranıb. Səbəb, təfərrüat az sonra olacaq. Günün yekun xəbər buraxılışı efirdə də əvvəlcə ölkədə və dünyada baş verən ən son və mühüm hadisələrinin anonslarına diqqət. Ədalət məhkəməsindən rəsmi İrəvana tərş illə. Beynəlxalq təşkilatlar Ermənistana niyə inanmır? Türkiye Naxçıvan sərhəddində izdiham yaşandı. Qardaş ölkənin vətəndaşları niyə muxtar respublikaya axın etdi? Şabranda mürəkkəb relyefli ərazidə yanğın baş verdi. Alovun söndürülməsi üçün 2 ədəd helikopter cəlb edildi. Lənkəranda ana və bətnindəki körpəsi öldü. Mərhumun yaxınları, həkimləri nə də ittiham edir? İndi isə daha ətraflı Laçın sərhəd buraxılış məntəqəsindən yeni görüntülər yayılıb. Videoda Beynəlxalq Qırmızı Xaç Komitəsinin müşayiəti ilə gələn Qarabağın erməni sakinlərinin sənədlərinin yoxlanılması və gediş-gəlişlərinin təmin edilməsi əks olunub. Bu, bir daha mülki ermənilərin sərhəd buraxılış məntəqəsindən keçidində heç bir maniyənin, hər hansı çətinliyin olmadığını göstərir. Ermənistan Azərbaycanın hərbi gücü ilə yanaşı diplomatik qüdrəti qarşısında da susmağa məcbur olur. Vaxtilə beynəlxalq təşkilatların ikili standartları nəticəsində məkiri planlarını həyata keçirməyə nail olan İrəvan artıq bu siyasi təxribatlarını reallaşdıra bilmir. Bu istiqamətdəki səyləri nəticəsiz qalır. Dünyanın hərbi siyasi arenasında öz gücünə yeni reallıq yaradan rəsmi Bakı beynəlxalq məhkəmələrdə də İrəvanı məğlubiyyətlə üz-üzə qoyur. İyulun 6-sında Beynəlxalq Ədalət Məhkəməsində Ermənistanın Azərbaycan əleyhinə növbəti saxta vəsatətinin də qəbul olunmaması bunun əyani sübutudur. Mövzunu əməkdaşımız Mərahim Nəsibov davam etdirəcək. Beynəlxalq təşkilatlar Ermənistanın riyakar siyasətindən doğan yalanlarına artıq inanmır və qarşı tərəfin təxribatlarına baxmayaraq, Azərbaycanın suveren hüququ beynəlxalq məhkəmə müstəvisində də qəbul olunur. Fransa və digərlərinin bu istiqamətdəki səyləri isə nəticəsiz qalır. Beynəlxalq Ədalət Məhkəməsində Ermənistanın vəsatətinin növbəti dəfə qəbul olunmaması da bunun əyani sübutudur. Beynəlxalq məhkəmələri Azərbaycan artıq udacaq. Bilirsiniz ki, Qarabağda sülməramların komandanı Lensov da artıq etiraf edib ki, Paşinyan deyəndən sonra ki, Qarabağ Azərbaycandır. Laçından sərhəd buraxılış məntəqəsinin açılması tamamilə qanuni bir şeydir və biz heç bir şey eləyə bilmirik. Rusiyanın özünün də ciddi problemləri olduğuna görə Fransa heç bir şey eləyə bilməyəcək. Bütün hallarda beynəlxalq Ədalət Məhkəməsinin qərarı Azərbaycan dövlətinin gücünü göstərdi, Azərbaycan xarici siyasətinin gücünü göstərdi və eyni zamanda bu Ermənistan üçün çox ciddi bir hüquqi şapalaq oldu. Sir deyil ki, ermənilər müxtəlif beynəlxalq platformalarda yalan və böhtanla çıxış etməyə vərdiş eləyiblər. Təəssüf ki, beynəlxalq təşkilatların ikili standartları nəticəsində ermənilər məkirli planlarını bəzən həyata keçirməyə də müvəffəq olublar. Amma indi reallıq dəyişib və Azərbaycan necə ki torpaqlarını işğaldan azad etməklə beynəlxalq qətnamələri öz gücünə bərpa eləyib, beynəlxalq məhkəmələrdə də İrəvanı diplomatik məğlubiyyətlə üz-üzə qoyub. Ermənistan siyasi rəhbərliyi və onlara hüquq xidməti göstərən mütəxəssislər beynəlxalq hüquq normalarından və ümumiyyətlə beynəlxalq legal sistemin işləmə mexanizmlərindən xəbərsizdirlər. İkincisi, Ermənistan siyasətçiləri saxta faktlarla, yalan iddialarla siyasi sistemlərdə, yəni
beynəlxalq təşkilatlarda və müxtəlif ölkələrin parlamentlərində əldə etdikləri siyasi nəticələri legal sistemə keçirməyə çalışırlar. Bunu da Beynəlxalq Ədalət Məhkəməsi anlayır və odur ki, Ermənistanın əsassız iddialarını növbəti dəfə artıq rədd edir. Ermənistanın qaldırdığı iddialar daha çox qeyri-əsassız beynəlxalq hüquq prinsipləri çərçivəsində desək və öz əksini tapmayan məqamlardır. Ona görə hər hansı sənədlər təqdim edəndə arxasında faktlar olmalıdır. Təəssüf olsun ki, Ermənistan daha çox lobbiçilik işi ilə məşğuldur və ədalət sisteminə uyğun iş görmür və bu gün də ona görə də biz sülh müqaviləsini bağlaya bilmirik. Azərbaycan artıq hərbi sferada olduğu kimi beynəlxalq hüquq müstəvisində də işğalçı dövlətlə müqayisədə kifayət qədər üstün mövqeyə malikdir. Ona görə də Bakının uğurlarından təşvişə düşən İrəvan hər dəfə yeni yalanlarla manevr etməyə çalışır, lakin cəhdləri nəticəsiz qalır və Azərbaycanın qüdrəti qarşısında sükuta qərq olur. Davam edir. Rusiyanın Ukraynada başlatdığı müharibədən artıq 500 gün ötür. Bu münasibətlə Volodymyr Zelenski savaşın başladığı İlan adasına səfər edib. Dövlət başçısı ada uğrunda canından keçən qəhrəmanların xatirəsini də yad edib. İyulun 8-də Rusiyanın Ukraynada başlatdığı hərbi əməliyyatların 500-cü günü tamam olur. Müharibə Rusiyanın Qara Dəniz donanmasının İlan adasını işğal etməsi ilə başlayıb. Ukrayna prezidenti Vladimir Zelenski geniş miqyaslı müharibənin 500-cü günündə məhz İlan adasına səfər edib. Ölkə prezidenti bu barədə Telegram kanalında məlumat verib. O, ada uğrunda döyüşlərdə canlarından keçmiş qəhrəmanların xatirəsini ehtiramla yad edib. Bu 500 gündə hər bir əskərimizin qələbələrinə, silahlı qüvvələrimizə, kəşfiyyatımıza, milli qvardiyamıza, sərhədçilərimizə, Ukrayna təhlükəsizlik xidmətinə, milli polisə, siqnalçılarımıza, bir sözlə xalqımıza bu yerdən təşəkkür eləmək istəyirəm. Ukrayna uğrunda döyüşən hər kəsə təşəkkür eləyirəm. Biz mütləq qalib gələcəyik. Qara dənizimizdə təhlükəsizlik uğrunda mübarizə aparan hər kəsə eşq olsun. Qeyd edək ki, müharibənin başladığı ilk günlərdə Rusiya hərbiçilərinin təslim ol çağırışına Ukrayna əskərlərinin verdiyi rədd ol cavabı bu savaşın rəmzinə çevrilmişdi. Türkiyədə mobil telefonların IMEI qeydiyyat qiymətinin artırılması ölkə vətəndaşlarının Naxçıvana axın etməsinə səbəb olub. Nəticədə isə sərhəddə sıxlıq yaranıb. Bəs qardaş ölkənin vətəndaşları niyə Naxçıvana üz tutub? Təfərrüatı süjetdən biləcəksiniz. Türkiyənin Naxçıvanla sərhəd olan Dilucu Gömrük məntəqəsində gözlənilmədən Türkiyə vətəndaşlarının sıxlığı yaşanıb. Buna səbəb isə Türkiyədə xaricdən alınan mobil telefonların IMEI qeydiyyat qiymətinin bahalaşmasıdır. Məhz qiymət artımına görə insanlar Dilucu Gömrük məntəqəsindən Sədərək Gömrük postuna keçərək ölkəyə giriş çıxış ediblər. Qeyd edək ki, Türkiyədə IMEI qeydiyyat qiyməti 6071 TL-dən 20000 TL-yə yüksəlib və qərar iyulun 10-undan qüvvəyə minəcək. Şabran rayonu Təkiyə kəndi yaxınlığında mürəkkəb relyefli ərazidə yanğın baş verib. Hadisə ilə əlaqədar əraziyə Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri, aviasiya dəstəsinin 2 ədəd helikopteri, eləcə də Ekologiya və Təbii Sərvətlər Nazirliyi Meşə Təsərrüfatı Mərkəzinin əməkdaşları və bir qrup kənd sakini cəlb olunub. Görülən operativ tədbirlər sayəsində yanğının kənd istiqamətində yayılmasının qarşısı alınıb və alov məhdudlaşdırılıb. Hazırda yanğının tam söndürülməsi üçün tədbirlər görülür. Buraxılışımız davam edir. Lənkəranda ana və 6 aylıq körpəsi dünyasını dəyişib. Belə ki, 28 yaşlı hamilə qadında yüksək hərarət qeydə alındığı üçün o xəstəxanaya yerləşdirilib. Görülən tədbirlərə baxmayaraq ana və körpəsinin həyatını xilas etmək mümkün olmayıb. Lənkəranda hamilə qadın və bətnindəki 6 aylıq körpəsi dünyasını dəyişib. Məlumata görə, rayonun Kərgəlan kənd sakini 28 yaşlı Aygün Qurbanzadədə yüksək hərarət qeydə alınıb və o, rayon mərkəzi xəstəxanasına çatdırılıb. Bundan sonra hamilə qadın Lənkəran regional perinatal mərkəzinə göndərilib. Vaxtından əvvəl doğum təhlükəsinin aradan qaldırılması və temperaturun aşağı salınması üçün medikamentoz müalicələr aparılmışdır. Aparılmış müalicədən sonra temperatur enmiş və ağrılar da nisbi sakitləşmişdir. 0-9-30 radələrində hamilə qadında
qanama qeyd olunmuşdur. Aparılmış ultrasəs müayinəsi nəticəsində ciftin hissəvi qopması aydınlaşmışdır. 1950-50-də hamilə qadın təcili olaraq qeysəri əməliyyatına götürülmüşdür. 1955-də çəkisi 350 qram olan ölü döl xaric olmuşdur. Əməliyyat zamanı qanaxma olmamışdır. Əməliyyatdan sonra hamilə qadında qəflətli ürək dayanması oldu. Bütün reanimasyon tədbirlərə baxmayaraq bioloji ölüm qeyd olundu. Mərhum Aygün Qurbanzadənin yaxınları isə onun ölümündə perinatal mərkəzin həkimlərinin səhlənkarlığının olduğunu iddia edirlər. Cüdməyin apabı diagnostikaya. Diagnostikada da doxt ilahmaya zəng vurublar, doxt ilahmaya sənin xəstəvi gətirmişik. Bur, gəlin, özü çatdırın bura. Bu xəstənin vəziyyəti pisdir. Dedi, yox, mənim vaxtım saat 9-dadır, mən indi gələ bilmərəm. Necə 9-dadır? Doktor gəl, doktor gəlmədi. Doktor gəlmədi, mənim uşağım öldü. Uşağımı doktorlar öldürdü. Gətirdilər arabayla yüzəyə salmaya. Orada uşağımı gördüm, uşağımın dodaqları göm-göy idi. Həyatı da bəla idi, yaxşı idi. Bir yedi qızması vardı, apadı xəstənin qanaya. Qızmasını saldılar qəşəyə. Sonra uşağı çıxatdılar yuxarı, da bizə göstərmədilər. Bizi qəti içəri bıraxmadılar. Uşağın ürəyində ölçüsü var idi, sağlam idi. Uşağım sağlam idi, yüz gözümlə gördüm, uşağım sağlam idi. Amma uşağımı da vermədilər mənə. Gəlinimi də öldürdülər, parçaladılar, doğradılar, gəlinimi çıxatdılar, verdilər mənə. Bütün müddətdə ailə qurmuşam. İki uşağımı itirmişəm. Bu üçüncü evladım idi, 6 aydaydı. Bu da əkindən əlinlə, yoldaşım da adlar mənlə, 6 aylıq köpəm idi. Əməliyyata salandadım. İcazə alınmıyor ben əməliyyata salmaya. Bunu xəstəxanadan çıxardılarsa, bundan da xəbərimiz yoxdur. Əməliyyat edilən həkim də bilinmir kimdir. Natam ilə soruşuruq, demirlər. Ana və uşağın ölümünün dəqiq səbəbinin müəyyən olunması üçün ekspertizalar təyin edilib. Hazırda faktla bağlı Lənkəran rayon prokurorluğunda araşdırma aparılır. Bakıda isə ana və yeni doğulan körpəsi qadının valideynləri tərəfindən qəbul edilməyib. Onlar anaya uşağından imtina edəcəyi halda ona sahib çıxacaqlarını bildiriblər. Qadın və körpənin taleyi ilə bağlı sıradakı sujetdən xəbər tutacaqsınız. Bir neçə gün öncə dövlət xəstəxanalarından birində nikahdan kənar dünyaya gələn oğlan uşağı və anası ailəsi tərəfindən qəbul edilməyib. Qadının ailə üzvləri şərt qoyaraq bildiriblər ki, ancaq uşaqdan imtina edəcəyi təqdirdə onu evə buraxacaqlar. Qadının qeyri-rəsmi münasibətdə yaşadığı şəxs də onlardan üz döndərib. Yaşamağa yerləri olmadığından hər ikisi Azərbaycan Uşaqlar Birliyinə yerləşdirilib. Bu barədə sığınacağın sədri Kəmalə Ağazadə məlumat verib. Qeyri-rəsmi münasibətdə olduğu şəxs tərəfindən qadın imtina olunub və bildirilib ki, xeyr, bu uşaq məndən deyil. Qadınla görüşdük xəstəxanada, bildirdi ki, ailəm mənə şərt qoyub ki, ya uşağı xəstəxanada qoy, ondan sonra qayıt gəl. Uşağın anasının özündə də qismən xüsusi qayğıya ehtiyacı olma halları var. Buna görə biz qadını və uşağı qəbul etdik. Kəmalə Ağazadə onu da əlavə edib ki, ananın özündə qismən problemlər olduğundan psixiatr müayinələrinə ehtiyacı var. Hüquqi məsələlər həll olunduqdan sonra isə uşağın atalığının müəyyən edilməsi və alimentin alınması istiqamətlərində proseslər başlanacaq. Və sonda, ötən illərə nisbətən bu il ölkə ərazisində bir sıra kənd təsərrüfatı məhsullarının əkin sayısı azalıb. Bu məhsullar arasında kartof və soğan da var. Söz gedən tərəvəzlər isə qida rasionumuzda xüsusi yer tutur. Bəs görəsən, bu həmin məhsulların qiymətinə təsir edəcəkmi? Əməkdaşlarımız mövzunu araşdırıb izləyək. Azərbaycanda bir sıra kənd təsərrüfatı məhsullarının əkin sahələrində azalma müşahidə olunur. Rəsmi statistikaya görə qida rasionunda mühüm yer tutan kartof və soğan əkini 10-12% azalıb. Bu, həmin məhsulların qiymətinə təsir edəcəkmi? Əkin sahələrinin azalması istehsalın azalmasına şərait yaradacaq. İstehsalın azalması isə son nəticədə qiymət artımını şərtləndirəcək. Belə ki, inflyasiyanın qiymət artımının əsas təkan verici amillərindən biri məhsul təklifinin, məhsul istehsalının azalmasından ibarətdir. Bu, idxalın artmasına və yerli məhsulların azlığı nəticəsində qiymətlərin artmasına öz təsirini göstərəcək. F
fermerler tarafından daha az sahanın bu məhsulların əkinin ayrılması ilkin olarak həmin məhsulların az yığılacağına ve bazarda qiymət bahalaşacağına dair təsəvvür yaratsa da yani ilkin məsələ bundan ibarət olsun ama təbii ki yenə də bu asılı olacaq bazardakı olan vəziyyətlərdən bu məhsulların yığımı vaxtı yaz-yay payız aylarında bu məhsulların qiyməti ucuz olur. Hər ilin yanvar, fevral, mart aylarında soğan və kartof qiymətlərində kəskin bahalaşmaların olduğunu bilirik. Qeyd edək ki, kənd təsərrüfatı məhsullarının sürətlə bahalaşmasını 2022-ci ildən müşahidə edirik. Həmin ildə qiymət artımı 20% olub. 2023-cü ildə isə bu göstərici 15-16% ətrafındadır. Belə hörmətli tamaşaçılarımız bu saata və bugünə çatdıracaqlarımız bu qədər. Hadisələrin ən son inkişafını Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda müraciətləriniz üçün qaynar xəttimiz daim xidmətinizdədir. Biz aşağıda gördünüz, sosial şəbəkə hesablarından da izləyə bilərsiniz. Növbəti xəbər buraxılışlarında təkrar görüşənə dək özünüzə yaxşı baxın.